Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi tabeliyində Regional Su Melerasiya Xidməti publik hüquqi şəxs Kür Araz çaylarında bəndlərin istismarı idarəsi hər il olduğu kimi bu ildə ərazilərin daşqın və sel sularından qorumaq məqsədi ilə təxirəsalınmaz işlərini davam etdirir. İdarənin balansında 1491 kilometrdən artıq mühafizə bəndi var. Ondan 936 kilometr Kür çayında, 134 kilometri Araz çayında, 421 kilometri isə dağ çayları və göllərin mühafizə bəndləridir. Mühafizə bəndlərində 139 hidrotexniki qurğu mövcuddur ki, həmin hidrotexniki qurğuların da təmiri həyata keçirilir. Hazırda idarənin balansında olan Girdiman çayda mühafizə tədbirləri ilə əlaqədar olaraq bənd bərkitmə və məcra təmizləmə işləri aparılır. Bundan başqa çaylarda sərt döngələrdə sahil yuma prosesləri nəticəsində yaranmış təhlükəli vəziyyətləri aradan qaldırmaq məqsədi ilə 2012-2023-cü illər ərzində 18.499 paqonometr məsafədə daş betondan sahil bərkitmə işləri görülüb. Ötən il idarə tərəfindən mühafizə tədbirlərinin icrası olaraq Kür, Araz və Dağ çaylarında 50 kilometrdən artıq bəndin təmiri, 117 kilometrə yaxın artıq qaya kəsmə işləri, 21 kilometr uzunluqda məcranın təmizlənməsi işləri başa çatdırılıb. Əlavə olaraq, mühafizə bəndlərinə təhlükə yarana biləcək yerlərdə qaya uçqunlarının qarşısına almaq məqsədi ilə 1854 paqonometr məsafədə daş betonla sahil bərkitmə işləri aparılıb. Hər bir çay üçün xüsusi olaraq planlaşma işi aparılır. Məsələn, Kür çayında qaya kəsmə işləri, mühafizə bəndinin təmiri və sərt döngələrdə sahil bərkitmə, daş betonla sahil bərkitmə işləri görülür. Dağ çaylarında isə məcranın təmizlənməsi işləri, mühafizə bəndinin təmiri işləri aparılır. Hal-hazırda biz Kürdəmir rayonunun Girdiman çayının ərazisindəyik. Burada indi hal-hazırda gördüyünüz kimi məcranın təmizlənməsi və bəndin, mühafizə bəndinin təmiri işləri aparılır. Qeyd edək ki, Kür Araz çaylarında bəndlərin istismarı idarəsi Respublikanın 17 rayonunda xidməti ərazisinə daxil olan Qazax, Ağsafa, Bərdə, Yevlax, Ağdaş, Göyçay, Zərdab, Ucar, Ağcabədi, Kürdəmir, İmişli, Saatlı, Sabirabad, Şirvan, Hacıqabul, Salyan və Neftçala rayonlarında əhalini, yaşayış məntəqələrini və kənd təsərrüfatı obyektlərini sel sularından qorumaq üçün fəaliyyətini davam etdirir. İdarə 2024-cü ilin əvvəlindən bugünə kimi cari təmir planları əsasında 13,7 kilometr məsafədə mühafizə bəndlərinin təmiri, 28 kilometrə yaxın qaya kəsmə işləri və 9,7 kilometr uzunluğunda məcra təmizləmə işləri həyata keçirilib.